ABŞ'ın Türkiyəyə F-35 qırıcıları satmamasının əsil səbəbi S-400-lər yox, bu döyüş təyyarələrində 800-dən çox texniki xətanın olmasıdır. Telegraf.com xəbər verir ki, bunu Türk siyasi ekspert Ata Altun deyib. Qərb mediasına görə F-35-lər ruh kimidir, heç vaxt radara düşmür. Bu qərbdə dünyanın ən inkişaf etmiş və ən yaxşı döyüş təyyarəsi hesab olunur. Amma gözlərdən uzaq tutulmağa çalışılan məlumatlar da var. Əslində F-35-lərin deyildiyi kimi ruh olmadığı, Almanların radarları tərəfindən asanlıqla tələyə salındığı və rabitə sistemində qəbul edilməz səhvlərin olduğu təsbit edilib. Eyni ilə F-35-lər Rusiya və Çin radarları tərəfindən aşkar edilə bilər. S-400 hava müdafiə raketlərinin radarları F-35 döyüş təyyarələrini 40 kilometr və daha az məsafələrdə görür və asanlıqla aşkar edir. F-35-in ön hissələrinin görünməzlik dərəcəsi yüksək olduğu halda, arxa hissələri haqda bunu demək mümkün deyil. Belə ki, arxada gələn başqa bir təyyarənin radarına tutulur və tam gücü ilə görünür. F-35-lərin müharibəyə tam hazır elan edilməsi üçün keçməli olan simulyasiya sınaqları hələ də həyata keçirilmir və döyüş qabiliyyəti sübut olunmur. Ekspert qeyd edib ki, sözü gedən qırıcı ötən il aprelin 9-unda Yaponiyada keçirilən bir məşq zamanı qəzaya uğrayıb. Stat. Eyni zamanda həmin il mayın 20-sində ABŞ-ın Florida ştatındakı Eglin hava bazasına eniş edərkən qəza yaşanıb. Oktyabrın 1-də isə F-35B tipli qırıcı ABŞ-ın Kaliforniya ştatında yanacaq doldurma zamanı KC-130 tanker təyyarəsinə çırpılıb. ABŞ hökuməti martın 20-sində Türkiyə şirkətlərinin istehsal prosesindən çıxarıldığını elan etməsinə baxmayaraq, Türkiyədəki istehsal prosesi dayandırılmayıb. Üçüncü ölkə və şirkətlər Türkiyədə istehsal olunan hissələri almağa davam edirlər. Mütəxəssislərin fikrincə, F-35 qırıcı təyyarələrində 800-dən çox texniki səhv var və bunlar hələ də aradan qaldırılmayıb. Rus mütəxəssislərinin fikrincə, Su-57-lər Qartal, F-35-lər isə Bayquşdur. Amerika Hərbi Hava Qüvvələrinin özü tərəfindən müəyyən olunan və ABŞ şirkətinin xüsusi sifarişlə istehsal etdiyi F-22 tipli döyüş təyyarələri də F-22 tipli döyüş təyyarələri də var. Bu təyyarələr rəqiblərindən tamamilə fərqli və yalnız Amerika Hərbi Hava Qüvvələri tərəfindən istifadə edilə bilən texnologiyalarla təchiz olunub. ABŞ hökuməti bu təyyarələrin mütəfiqləri və ya dostlarına satılmasına əsla icazə verməyəcək.